mədəniyyət xəbərini təqdim edirəm. Şahzadə Diana'nın Londonda Kerry Taylor hərracında satılan libaslarından ibarət sərgi keçiriləcək. İyunun 14-də hərracda Şahzadə Diana'nın 1986-cı ildə Viyana'dakı qəbula geyindiyi libas və Elizabeth Emanuel tərəfindən yaradılan mavi rəngli geyim satılıb. Wales şahzadəsinin geyimlərinin əksəriyyəti dizayner Catherine Walker tərəfindən hazırlanıb. Geyimləri Britaniya Muzeyi əldə edib və yaxın zamanlarda onları sərgilərdə görmək mümkün olacaq.